Azərbaycan Respublikasının Ailə Məcəlləsinə müvafiq olaraq hal-hazırda sizin nikahınız qeyd olunur. Hörmətli Vüqar bəy, nikaha daxil olmamışdan öncə ətraflı düşünmüsünüzmü? Bəli. Hörmətli Afaq xanım, nikaha daxil olmamışdan öncə ətraflı düşünmüsünüz? Bəli. Üzr istəyirəm, biraz həyəcanlıyam. Bağışlayın. Ki, bunu mən evə bəzə tutamışam. Bunu bura qoymuyum. Mən buna fərqmə eləyəm varam axı. Nətər olur, dədəni olar, afaqı olmaz. Bu başqa məsələ. Ata, məni bir üzrə hesab elə. Oo, öyrə batıma kişi. Ana. Nə də belə bu? Nə qarsan ana? Nə qayracam? Öküzlərə baxıram ki, səni yaxından tanıyım. Ana, mən gecədən bu dinli qurmuşam. Səhər rastlandan mən boğazıma qədər dişimi sürtmüşəm. Bax, beləcə də geyinmişəm, keçinmişəm ki, gəlib afaqıma baxım. Sən nə qarsan ana? Nə qarsan ana? Qışqırırsan ananın üstünə. Anana və sənin, sən də öl afaqda. Bezdirmisin dayvəni. Baxçamızdan dərmişəm. Bala, düşdüyün vəziyyət xoşuma gəlir. Nə gündəsən sən? Buna bax. Bu afaq sənin bədəninə, qanına işlədiyə qanına, bala. Təbrik edirəm sizi. Analizin cavabı yaxşı çıxıb. Həkim, üzr istəyirəm qadağanım. Mənim afaqım nətərdir. Rəngində gördüyünüz kimi, afaqlarınız yerindədir. Biraz loqoda problem var, onu da müalicə yazdığım düzələcək. Ana, üzr istəyirəm. Səndən tapmaq olar, amma afaqımdan bir dənədir. Nankör evlad, dur, dur, cəhənnəm ol burdan. Küçüyüm biri, küçük. Thank you.
aldın sən? Biz indi çörək dalındasın ya. İki oğlan, iki oğlansa küçəli deydik, yaxınlıq verdik, belə olmaz axı. Gəl çıxdı o. Oğlum, ey ağalı, uzağa getmişdim dana, ona görə geçmişəm. Hə, dayı, necədir? Xoşun gəlir, bazarda ən qəşəng maşındır. Xoruz kim banlayır, süd verir, qatıq verir, pələngdir, öküz, öküz. Bir dənə problemi var. Nə problemdə bu? Keçən ilə kimi ildə bir bala verirdi. İndi qısırlaşıb, heç nə yoxdur. Qiyməti də 15 min manatdan bir köp aşağı düşmərəm. 15 min? Bəli, 15 min. O bala bağışda sanılı, bazarın olsun. Mənim cəmi 5 cəmin pulum var. 5 min? 5 min. 5 min? Olan odur da bala. Verdim getdi. Doğrudan? Bəli, doğrudan. Sağ ol bana. Bir dənə icazə ver, içində 30 qəpik pulum var. Onu götürün. Ha bala, olmadı ki. Mənim də cəmi 5 min pulum var, onu da sənə verirəm. Qoy 30 qəpik dursun. Yoldan keçəndə axrana verərəm, məni qapıdan buraxar. Dayı, qadan alaram. Bu yaxşılığı oğul ataya eləməz. Sağ ol. Mən sənə elədim. Sağ ol. Qurban sənə. Sağ ol. Sənədləri həll eləyim, yarım saatı zəng eləyərəm, gəlib götürərsən. Gözləyəcəm, ha. Zəng eləyəcəm. Vay, nə oldu? Sata bildin? Satmağa satdım, amma səndən nə əcəb? 15 minlik maşını mənə 5 minə satdırdın. Vay, birincisi 15 min yox. İkincisi də ki, bu maşını sahilə təliflər ki, bunun barajında sən demək meyit var. Ona görə bir bu sroşmu satılmalıydı? Onu da dədəmə satdıq getdi. Alo. Ay, eşitsənmi? Bu maşın var idi, barajında meyit olan. Ay, sol. Onu satdıq. Hə, narahat olma, uzaq adam deyil, dədəmə satdıq, hə. Bunu polislərə deyilən posta saxlasınlar, tutsunlar. Hə, heç bir şey. Davay qadana, bir salamat qal. Gəlir, bir saada gəlir, götürür. Öpürəm. Nə oldu? Deyirəm, hər günün öz ölçüm var idi. Yazıq dədəm dünən torpağı satmışdı. Cibində 500 min manat pul var idi. Mato eləmək istəyirdi. İndi yazığı sabah basacaqlar içəri. Ona görə pis olmasam? Ha, ona görə yox idi. Prosto fikirləşəm ki, mamı nətər tuturum. Yazıq arabat bütün gün çöllərdədir. Orada yemək yiyir, burada yemək yiyir. Dədəm də getdi içəri, vabşi tək qalacaq. Anadana yürəyəm durmur. Deyirəm, onu da tutuzdururum. Heç olmasa bir yatmağı yeri olsun da. Düz demirəm mi? Ha, ya da gözləyir. Gözləyir. Alo, OK Tours, buyurun. Salam bacı. Sizdə xarici isti ölkələrə tur var? Bizdə Maldiv var, Singapur, Malayziya. Niyə, onlar lazım deyil. Bizə lazımdır Dubai. Mamay üçün. Bəli, sizə təcili viza açıb, sizi bugün Dubai-ə göndərə bilərik. Fisio, heç bir şey qadanalım. Onda mən birazdan sizə zəng vuracam. Buyurun, sağ olun, sağ olun. Sağ olun, bacı. Bunu da həll elədik. Deyirəm, səhərdən qanım qara deyirsən, gedək bir çörək yiyək. Gedək. Ey, Afaq xanım. Deyirəm, siz Afaq Gəncəli, mən də Vüquş Gəncəli. Bir gün sizə anama gəlin eləyəcəm dana. Bir gün qabağınıza çıxacam. Harada sonra çıxacaq da. Çıxıb onda bir mahnı qoyacam ki, Afaq Gəncəli dağlar o yar yar, Afaq Gəncəli dağlar o yar yar. Salam. Aeroportda zəhmət olmasa. Thank you.
Afaqanım, afaqanım, mən bu dəqiqə çox xoşbəxtəm. Çox xoşbəxtəm mən afaqanım. Mənim həyatda iki böyük arzım olub. Biri sizi birinci dəfə görmək, ikinci səki, sizi ikinci dəfə görmək. Çox sağ olun, təşəkkür edirəm. Dəyməz, dəyməz. Gidək, gidək. Bir dəqiqə özür istəyirəm. Mən Afaqın yanında padifat elədim. Dədəmin canı sənin təkələrini istəyəcəm. Dayan, dayan. Zəhmət olmasa. Oo, elə bir çox sürət gedirik. Yox, foto, foto. Hə, foto. Aha. Dolan, dolan. Ay, qardaş. Hə. Mənim maşınla nə zəhmət olmasa çəkdin. Bugün sabah antikvar olacaq, heç olmasa xatirə şəkli qalsın. Nə deyirəm də, deyirəm, bu elə sürət getməliyik. Ay, çox sağ olun. Gec olar, aeroporta gecikirəm. Çox üzr istəyirəm, təvəqqə edirəm, artıq dərəcə üzr istəyirəm. Bəlkə üstünüzdə 30 kilo yasar ola. Bu? Amma mənə elə gəlir ki, bu 30 kilo açarlıq deyil. Siz ona yaxşı daçıqını yoxlayın ya da sveçalarını. Mənə elə gəlir ki, problem onlardadır. Sveçalarını? Aha. Üzr istəyirəm, bunu siz haradan bilirsiniz ki? Bala, gəl, gəl. Sən zəng elə bu leşin yəsinə dinə ki, karobka dağılıb, motor yağ yeyir, qranatlar da stroydan çıxıb. Əməli çapıblar bu maşını. Eşdün? Nə baxırsan, zəng elə də. Afa xanım, doğrudan yəni siz maşın sasamısınız? Bəl. Bəs yaxşı, bu sənətə nətə gəlmişsiniz? Onun sayəsində. Əsrin gözəli kim bu bu gözəl? Əsrin gözəli yandımar gözəl. Əsrin gözəli kim bu bu gözəl? Əsrin gözəli yandımar gözəl. Gözəl deyə bu gözəldi. Hə, deməli siz bu sənətə bu əlişəm gətirin, eləmi? Yox. A kişi, yolu get də, nə baxırsan, qız zat görməmsən, elə belə eləyirsiz ki, elə adam işləmək istəmir. Vapi, atıram mən bu sənəti, heç nə istəmirəm. Afaqanım, heç narotomi sizin vaxtını çatdıracam. Ay qardaş, mən gecikirəm, başa çıxırsınız, buna oyundaşınız mənim başıma. Ay qardaş, sürün də! Nə sən məhsusasız insanlar var, ay çıxarım, gec çıxardı, sürün də! Afaqanım, inanın bana ki, mən sizin bir növrə fanatınızam. Bax, bu mənim daimdir. Bax, bu mənim daim oldu. Bax, bu mənim xalamdır. Bax, bu mənim xalam oldu. İnanın bana ki, hamısının bədəndə sizin şəklinizi, yəni, dövmələtmişəm. Tez olun. Afaq Gəncəli, təyərəni gecikdirirsiniz. Hörmətli Afaq Gəncəli, təyərəni gecikdirirsiniz. Afaq Gəncəli, təyərəni gecikdirirsiniz, saxlayın. Mən bilsəydim, mən elə evakuatorla gələrdim. Səni bu taksibə minməzdim. Afaqam, çox üzr istəyirəm. Mən sizi bir dənə vaxt görə bilərəm. Hər həftə ATV-də. Yox, üzr istəyirəm, başa düşmədiniz. Yəni, siz mənə vaxt görə bilərsiniz. Manyak! Axır qarşıma çatdım. Afaqımı gördüm. Sağ salamat ki. Bir qurtumsu da yox deyə darınca atım. Bir dəqiqə dəniyə. तू ही तो जन्नत मेरी तू ही मेरा जुनून तू ही तो मन्नत मेरी तू ही रूह का सुकून तू ही आ...
अखियों की ठंडक तू ही दिल की है दस्तक और कुछ ना जानू मैं बस इतना ही जानू तुझ में रब दिखता है यारा मैं क्या करूं तुझ में रब दिखता है यारा मैं क्या करूं सजदे सर झुकता है यारा मैं क्या करूं तुझ में रब दिखता है यारा मैं क्या करूं Daş hasta ol da biraz. Mədəni marif işləri gedir. Ay, hara gedirsən öz bu mədəni marifin qabağını almaq lazımdır. Ha malif heç kim maşını almır. Elə bir maşindir sadıq sən. Konkret kasıçılıq. Ayıcır! Bayan Nağar sən qədər alım, hə? Haradasan bir gəl çıx qan, hə? Gözlə iki dəqiqə gəlir. Yatırsan, buyurun. Mənim sana bir də borcum var idi. 500. 500 manat, düzdürmü? Allah bunu belə pis başa düşmə. Taxıran barmağına oldu sənin. Qalanı da yavaş-yavaş verəcəm, yaxşı? Buyurun. Üzük. Hə? Deyirəm, 2 dəqiqə fırlatdın üzüyə. Xeyr olsun, hə? Yox, sən öl. Burada qardaş var, lambartda işləyir. Mənə pul lazımdır da biraz. Verdim, qaytaracaqlar atılmı, gətirəcək. Nə olur, yenə məsələdir, otur. Qaqa, hə, sağ ol. Qaqa, bəyax. Maşımın misli. Çum, hə? Afak. Cürüz orda. Hə? Məzələnmə. Onda məsləhətdir, qız döyün. Niyə? Ay, tanımadıq adam maşına minikdən. Sən başın xarabdır, mən taksi obirəm, yə? Doğrudan, yə. Etiş, qarajdan 11 var, ha? Onu neçə verim? İstəyirlər. Ay, denən kilosu 10 manatdan. Yaxşı. Hə, kilosunu 10 manata ver. Yaxşı. Hə? Hə? Sən maşını kilonu satırsan, hə? Nağarım, 78-in 011-idir, belə heç kim almır, 2 ton deyil. Kilosunu 10 manatdan verirəm, 800 manatda qalaqam. Sən aparttan danış, hə? Hə, qaq, oturmuşam başında, klinsat yoxdur. Bir gördüm, dank, oturdu maşına. Apardım onu aeroporta. Samolota midesiz getdi, bir də baxam görəm ki, sümqas qalıb maşında. Hə. İndi qaqa, qulaq az, bu sümqanı qaytarmaq lazımdır. Məzələm, hə, mən deyilə bilən sənin sümqan deyil. Şeydir. İçinə baxırsan bu puldan zaten nə var, yaxşı. Nəsən baxmışam. Sumqanın da gör bir şey var. Sən başın xarabdır. Mən bu sumqanı sən baxacam, hə? Sənə deyirəm ki, bunu qaytarmaq lazımdır. Yaxşı, yaxşı gözlə. Bunu dünən maşın satdığın adam gətirib, bagajdan çıxıb. Neyini bunu? Ay, apar onu dünən 3 steniyalı maşın satmışdıq. Ay, sağ ol, apar onu yəsdə deyən 4-cü steniyasıdır. Davay qadanam, digi, davay, davay. Yaxşı. Maşının üstü denəsini satıbsan, hə? Hə, satmaq nədir? Hələ ant da içmişəm. Mərcə də girmişəm ki, bundan dünyada 4 dənədir. Üçü Rusiyyətlədir, bir Azərbaycanda. Qaqam aldı, getdi. Afartdan danış. Qaqa, indi bax, mən sən yenə bir xahişə gəlmişəm. Haycan. Gəl məndən gedək Bakıya. Mən oraları tanımıram da, sən yaxşı tanıysan. Gedək, mən afaqımı tapım, onun sumqasını verim. Bəlkə deyirəm, aramıza bir qığılcım zat oradan, hə? Kimlə, hə? Afaqla da, hə? Sənin o təpən artdı. Sən ölsün ikinizi bir gedək şimşək, bura. Afaq bədəndə torpağa keçirək ki, səndən qığılcım olmaz. Yerə deyəsən, hə? Bayaq maşından düşəndə mənə öpüş göndərdi. Elə vidrinə fasonuna yaraşır. Burası, getməyinə gedək. Əlimdə qalik var, 3000-ə satıram. Qəşək məsləhətli maşın. Onu sataq, ürəyin arasında gedək. Səninki deyilə ancaq, iş güz. Biraz özünə baxdır da. Sənin özün də bilirsən ki, sənin nəslin, kökün, var yoxu, dədən, nənən səni evləndirməsi. Düzdürmü? Düzdürmü, qardaş? Ona görə də gedək mənim Bakıya, bəlkə də sənin qismətin yoldadır. Demir ama gitmiyor. Dostum, kişiyi tuturlar, basınlar çıxmışı. Kişi ne? Dedemi diyorum. Dedem ne baktın? He, he, he. Vəziyyət pis deyil, de problem var, söz söhbət sal. Bunu həll edək gedək. Yəni 3000 xeyrim varsa gedirəm. Yəni səni öpməsə 3000 mənim. Bunda belə çıxır ki, onda öpsə də 3000 mənim də. Hə, razılaşdıq. Onda şey də. O da öpsə yaxşı. Razılaşdıq. Prosto maşını sataq gedək də, o da puldur. Qaqa, sən bizə belə et, hə? Sənin o xırda xuruş problemlərin var, hə? Onu qardaşın həll edəcək. Narahat olma. Yaxşı? Söz verirsən? Söz verirəm. Dədir? 100 faiz. Attım get. Sattım getdi. Gedək maşını partladı, gəl. Gəl. Sən otur bir çay. Hə, otur. Zarafat eləm, gəl bura. Soyudaq. Da-da-da-dam, Mercedes. Ana Mercedes. Bu deyin abi. Məzələnir sən qəməndə. Niyə? Volqa daxı bu. Ay, adı Volqa, da ləqəbi Qalikdir. Hər ləqəbi Qalik olan Mercedes olmur ha.
Nolsun, bana da tülkü yetiştirirler ama tülkü hara, etibar hara, ayrı ayrı şey. Yaşından başından insan, Arif de, lan yığıştır. Ben aslında bilirim, ne saniye tülkü deyilir. Ben de prosto yol sıkıntı, yakışık öl deyim. Özel, bir sene var, sen dertekin vəziyyəti o yerde olmasaydı, benim maşinim yolda harap olmasaydı, ben bu maşına binerdim mi? Ne olur ki maşını? Belə ürəyin hansı zaptası sizsə Çitaydan gətirdim ucuz qiymətə qardacanım. Yox, hey prosta bir balaca radiatorda problem olub, onu da indi yığırlar. Heç bir şey, düzələr. Qulaq az, ye, uzaq yol çıxırıq. Tualetə zada girəsən sən indidən gir. Səndə xasiyyətli iki dəyirdən bir qarın ağrısı tutur. Yaxşı. Özünə özünü öldür, başqa yerə zad eləmsən. Yaxşı da bu, yaxşı. Ehtiyac yoxdur, indi yolda indi ehtiyac olar, girərəm də. Sürürsən, sürürüm. Özün sür, özün sür, özün sür, özün sür. Deyirəm ay dədə, yadınladınmı? Bana deyirdin bu Afaq Gəncəli sevdasından əl çək. Özün ağ başından utanmırdın lan ha. Özü Mirin Murunun dərindən öldü. Amma mən sevdama çatacağım. Getdim. Yuqar. Haydi. Deyirəm sənin ağlını özün girirəmir ha. Niyə? Sən niyə dədiyin qəbrin üstə Rihanna xanımın şəkilini qoyubsan ki? Anayın xəbəri var. Səhərsi gün baleyin üzünə nətər baxasın sən? Qaqa, bilirsənmi, bu kişini bastıranda mamma deyir ki, get öydən kişinin şəklərinin birini taxta. Normaldır. Mən də bilirsən, dənə evdə ancaq Afaqın şəklərdir. Mən onun şəklərindən yatıb duranda özün bilirsən. Bilirəm, bilirəm, hamı bilirəm. Mən də məcburi nağarım, nimətlər eləyim. Getdim, Rihanna xanımın şəklini gətirdim, vurdum. Amma illətən dəyişdirəcəm də, yəni əsas odur ki, dəyişdirəcəm. Amma babat şəkildir. Ölənlərin rəhməti. Get. Get. Yavaş, Ay oğul, ay bala, bu şəkili burdan yığışdırın da. Məni orada kişi məclisinə buraxmırlar axı. Afaq Gəncəli dağlar oyar yar, dibi yoncalı dağlar oyar yar. Yarından ayrı düşmüşəm yar yar, çantası qalıb məndə o yar yar. Afaq Gəncəli dağlar oyar yar, dibi yoncalı dağlar oyar yar. Yarından ayrı düşmüşəm yar yar, çantası qalıb məndə o yar yar. Salam beləkim. Aleyküm əsalam. Bu Bakıya hastasən gedir. Baba düz getsən Kənan Əmən mostundan sağa dönəşdir. Nə mostundan? Kənan Əmən mostu düz get görəşsən. Hə, yaxşı gördüm. Sağ ol. Sağ ol. Yaxşı ol. Sağ ol. Qaqa. Bu Kənan hanı, MM hanı, bunlar nə danışır? Mən nə mənim, dedilər buralarda olmalı. Saxlayıram. Oy! Sən o Kənan MM. Gözə bir sorusun. Ağali, salam mələkim. Mələkimə salam. Sən də oradan Kənan MM-sən yoxsa? Şübhəm var, Kənan əmim öz nəyində? Ampulasında! Gözə bir dəqiqə. Qaqa, sən bilərsən, bu Bakıya nəsə gedək biz? Qadan alaram, küçəlim. Çıxırsan mostun üstünə, düppələnmə düz gedirsən. Qabaqda kafe var, Nadir kafesi. Girmə ora, məsləhət döv. Biraz da get, qabaqda Elaris kafesi var. Oturursan, yeyirsən, içirsən, düppələnmənə düz getdim Bakıya. Hə, yaxşı. Belə çəkildə üstündən keçək. Olmaz bu tərəfdən. Sən ol, çox gözəl dəstəkar. Dəyəm ki, buna qulaq asıram. Getdik. Vittu bəl əzrək, qəlbi bit xərrək. Ey, vittu bəl nilin, bəs dəllim qəbilin. Vittu bəl zəhrək, حيرني بأمري
هز خسارك هزين سهم في قلبي وغزين يا يا سارك هزي سهم بقلبي وغزي يا اتش اتش قرضه tuttu bir de tane tapsadık vay ben de seherden diyorum bu parfüm kokusu nereden geliyor ay sağ beyak dedim de tuvaletçi sağ maşım bende problem var yok hala bu da maşın. Bu da maşın. Ne oluyor? Sen öyle her işimizde bir tane pirikulisi ne olmalı diye benzin tutar diye sen. Bu! Benzin eştire maşını. Neyi eştireyim ben? Ha, yaşa hala bunun bakı. Hala bunun bakı. Yaxşı sualdı. Gözde cehennem. Yaxşı sualdı. Gözde. İki deyirde. Səbrin ol. Buna bak ya. Benzin bak deşilmişti bende. Şılarını takırdım tanistinin içine. Ha. İndir o da kurtarıp, benzin kurtarıp ötürmür. Ne olacak? Bir şey içileşecek bu. Gel gel. Alan yoktu. Ne yiyse ne? Yok, ey gel deyirəm, saxlayan yoxdur. Ay, gözdə bir də gəlir, gözdə, səbir ol. Salam. Salam. Bir şey deyirəm. Ay, beni sən kim saxlayın maşı? Kim? Roza. Roza? Roza. Ha. Ay bu. Ha. Ha, Roza deyirəm. Mən müğənnini o efirdə zətdə yoxdum mu Roza? Ha, müğənnini Roza. Ha, o deyir xeyir adam deyir, o köməklər bizə. Çox düşmə də qoy, ha? Yox, yox, sən düşmə. Sən düşmək çizə deyirdi özüm gəlirəm, yaxşımı? Mən məni tanıyırsan, narahat olma, gözlə bu. Bir daha salam Roza xanım. Salam, necəsiz? Yaxşı olasın. Müddətdə ziyarətgahdan gəldik. Arvad uşaqla. Mhm. Bezin qutarı. Dedim bir köməkli eləyərdiniz. Problem yoxdur, gedib benzin almaq gərək bərabər. Yox, onu demirəm. Yəni, arvad uşaqlanam, siz bana 500 manatdan köməkli eləyərdiniz, mən özüm alardım. Elə uşaqlar bu gözləsinlər, siz məndən gedib alaq gələk. Yox, nəyə deyirəm, maşında körpə var. Yəni, siz bana pul verərdiniz, mən özüm həll eləyəcəm, siz narahat olmayın. Deyən, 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 mən səni tanıdım, he? Sən maşinik alverici deyilsən. Sən bütün Bakı axtarır, he? Sözün düzü maşın tanış gəldi. Tanış gələcəkdən maşın. Maşınliksən sən. Bütün Bakı da səni axtarır. Elə əcəb olub sənə. O da. Görürsən mi? Hə? Deyir, gedək beyazını alaq gələk. Mən nəyə hazırım adam? Mən dedim, bir pul alardım, 500 manatı özümüzə alardım, nə çarptı ki eləyərdim. Püs sənin üzrünə! Eynə sonra maşınlar özüm saxlayacağım, hə? Əyf də, əyf də! Yəşkə oğlan, hə? Sala, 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 sala. Salam beləşim, qardaş. Müqəddəs ziyarətdən gəlirsiniz, maşında arvad uşaq var, benzinizə qutarıb, yolda qalmışsınız. Yox, qədən ələm, maşında nə arvad uşaq var, nə də ki ziyarətdən gəlirik. Amma benzinimiz qutarmağına qutarıb. İndi qədən ələm, bizə köməkli ilə bilərsənmi? Niyə eləmirəm, adam-adama nə gündə lazım? Hə, sağ ol, qədən ələm, sağ ol. Onda burada gözləyirəm də. Vurmağına vurun, prosto əlaqə nömrəsi yoxdur. Əlaqə nömrəsi? Hə. Hə, elə görməsin. Mən olarım sənə vizit kartım verim. Olar. Sən bu nümrəyi yığarsan, bax, məhz düşərsən, yaxşı? Buyur. Bu nədir, bu nə pullardır? Yox, pul da o qədən qalır. O elə bir ki, 250-25 o qəpi kuruş var, orada görsən, onu da yığ, məhz düşərsən. Hə, yaxşı. Burada gözləyəndə, yaxşı, hə? Telefonu açıqsaq. Hə, yaxşı, yaxşı.
Talet, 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 Talet. Neynəməliyəm? Uzanmalıyam? Yox, ey, yəni demək istəyirəm ki, VIP, VIP bu qədər də yoxdur, nə? Sən işində ol, işində ol sən, işində ol. Alo? Alo? Alo, kimdir? Ağam, mənə bir ayaq çoxla. Hə, qadan bildin? Heç dələ yox, izdim görüm nömrə düzdür mü? Yaxşı, sağ ol. Alo? Ha, niyə qoymursan sözümü deyil? Benzin kolonkarlı kilometr bu tərəfdədir. Hə, qadan qalım, indi onu al gətir də. Qardaşım, mən vaxtım yoxdur gəlməyə, işim çıxdı. Gəlin özünüz götürün də. Ədə qalan qalım, da biz o yolu gəlib qaydınıza da ilə peşkom başa gedərik də. O da məntiqlidir, dissə yaxşı yox. Ay, qay, atma bilmə, atma bilmə. Sən indi belə pismasın, indi hərdəsən? Yan maşını saxlayayım. Qardaşlarıma benzin. Qardaşlarıma benzin. Qardaşlarıma benzin. Sənin qadan qalım mənə. Sənin qadan qalım mənə. Oğul səni, oğul! Bam, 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 baba, bam, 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 baba, bam! Hey, yaxşı da? Hay, Zibil, deyəsən, mənim də benzinim qutardı. Valla, qardaşlar, üzrlü hesab edin. Benzin kolonka burdan 50 kilometr o tərəfdədir. Bunu sizə verə bilmərəm. Ay, bu benzin də öyle başqa şey. İndimiyim, bağışlayın mən qurban. Yolda qalaq mı? Bağışlayın da. Ne bağışlayın? Abi, qardaş deyirdin, nə oldu? Qaqa, ay qaqa, biz xeyirli iş tutmuşduq ya yola. Bax, mən evlənməliyəm. Bu evlənməlidir. Mən hələ afaqıma çantasını çatırmalıyam. Bəb, xeyir işlər elə asanlıqla başa gəlir. Və gələcəkdə uşaqlarınıza hansı hekayələr danışarsınız? Öpürəm sizi, nömrəm var sizə, WhatsApp açıqdır. Xan istirdi, oradan getdim. Getdi mi duyduk? Sağ olun ki geldiniz. Bugündən mən də sizin qrupun fəal bir üzvüyəm. Onu tutun. Tutun deyəcəm. Dayı, bilirik, atasısınız. Amma utanırıq deməyə. Nədən utanırsınız? Əclaf deyəmi? Əclafın biridir. Padliniz, atası mənim, mən onu yaxşı tanıyıram. Tanımamışsınız ki, buradasın da. Onu biz axtarırıq. O elə bir köpəy oğludur ki. İt oğlu it mağa datıb. Həmən o it oğlu it bizə datıb. Onu tutub, tutaq, danışarıq. Bizi yüz göz eləyib cəmaatla, şərəfsizdən törənmiş. Biz onu taparıq. Tapacaq. Ana, öldüm ana. Mən səni bir də maşınına binməyəcəm. Baxım sən ona. Maşını sür. Biri də var, kamazda. Ana, sürünü sür çizilə. Ona görə deyiblər, ana, heç kimi etibar yoxdur. Elə mənim özümə də. Əqaqın, ağar bir. Tələ. Belə baxanda kişi düzdür də. Sən, ziyarın partiyi bir səkən solsadır sən. Ala, bu da sənə suyun.
Bunu var ya çalsana. Hə, bəyəqlar kişidən sürəyib buradan da. Saxla görüm, saxla görüm. Serjant Məmmədov. Laf yaxşı yaxşı. Kəmər taxmamısan. Sürət həddini aşmısan, ona görə də saxlamışam. Rəy, sən başdan durun, bu maşın təliyir, ye kəmər zat nədir? Özdə bu yolda sürət həddi içindirsə, problem yoxdur, yaxşı elifsiniz. Yaxşı, kəməri keçdim sənə. Xəbərin var bu maşının 168 dənə radarı var. Nə qədər? 168 dənə. Sən bunu qaqarınan hamısın, hı? Rəy, çox üzr istəyirəm, artı dərəcə təvəqqə edirəm. Bu ay olub hamısı? Bəli, bu ay olub. 95-i qabaq nömrənin, 73-ü arxa nömrənin. Arxa qabaq nədir? Nə danışır? Rəsmi dəyə üzr istəyirəm. Mən bu... Nə danışır? Bir dəqiqə. Gedək cərmə meydansasına. Gedək. Biraz pulumuz vardı, onu da cərmə verdi. Bana bax, ya, sən niyə tuvalet edirsin? Səhərdə başımın ətini yiyirsən ki, tuvalet istəyirəm, tuvalet istəyirəm. Gür da. Sənin xəbərin var biz harda? Sənin xəbərin var biz harda? Burada adamın həyəcandan tuvalet adına çıxır. Sənin xəbərin var mənim içimdə nələr baş verir? Onu istəyirsən ki, bir dənə də ona görə emin xəyir gəlsin ki, mən sürətlə ayıb durmasını çox üzr istəyirəm. Böyük barə getmişəm. Gələcək. Qulaq as. Nömrəni taxtım axı. Özüm həmişə ümumiyyətlə uzaq yol çıxanda, arxa nömrəni çıxardıram ki, daldan radara düşəndə cərimə bizə gəlməsin. Nə olsun? Nə olsun? Zaten onun da cərməsini verdik də. Hələ sağ olsun, rəis biraz benzin verdi ki, yolda qalmayaq. Narahat olma, maşında da 10 manatımız var. Sağ olsun. Maşının qapıları niyə çıxdı? Sənə 10 manat getdi. Bir dəqiqə. Mən mexanika üstəyəm, bura mə? O, imkan ver işləyəydi, hə? Hər vaxtınız xeyir, İnstagram izləyicilərimiz. Salam, sizə şad xəbərimiz var. Etibar izləyənlər qrupunun sayı artıq 15 mini keçir. Hamı gəzir yarını, qoca gəzir qarını. Bu dünyanın etibar... Qrupunun üzvləri. Bəli, biz onların izni artıq düşmüşük. Və onları tapan kimi sizə xəbər edəcəyik. Amma hal-hazırda... Plan qurmalıyıq. Plan? Bax, burdan dövrü bura. Dövrü bizi bəhləyə. Sonra kətdən çıxırıq. Sonra sağın, sonra sola. Niyə? Burada şəhərə gedir. Şəhərin mərkəzində iki yol ayrıcı var. Burada sən deyərsən, burada mən deyənəm. Burada gələndə hop, qıbı. Xəritə nə? Xəritə? Nə oldu, hə, yenə? Ayda, qarın ağırdı, eləmi? Səni hara aparaq, hə? Diyavur olacaq, hepsən. Ha, bu deyəm, burada tuvalet var. Taxtım, hə, sənin. Sənin dərmanını taxdım, ey. Tüş, tüş, tez ol, tez ol. Tez ol. Tez ol. Yol çıxmaq olmur, ey. Dincəldin, nə deyəsən? Getdik. Hələ dincə, əlbəttə. Qaqa, bizim deyəsən, uşaqlara danışırsa çox şeyimiz olacaq, ey. Nə oldu, yenə? Tuvalet pulara düşdü. Nə məsələdir? Nə baş verir burada? Yol çəkirik.
O da yol çəkir, mən də yol çəkirəm. O da baş yol çəkir, mən də baş yol çəkirəm. Bu baş başqa başdır, o baş başqa baş. Bir deyilə başımı itirdim, etəm. Elə o baş, bu baş, bura. Siz niyə iki dənə yol çəkirsiniz ki? Bu ehtiram yoludur. Bu da intiqam yolu. Lap yaxşı, yolunuz açıq olsun. Biz Bakıya nətər çıxar? Bunu sizə bizim layihənin rəhbəri izah edəcək. Hörmətli sürücü, Gəncədən Bakı istiqamətində olan yolun 226-cı kilometrliyində yol təmir tikinti işləri gedir. Ona görə də xahiş edirəm, alternativ yollardan istifadə edəsiniz. Rəis, bu alternativ yollar haradır ki? Narahat olmayın, mən sizə navigator təqdim edəcəm. Təbii ki, o yolu sizə göstərməyəcək, amma yol boyu da sizi darıxmağa qoymayacaq. Sumka qaldı afaqa da svidaniya Lələ keçirtdi yaman pirjivaniya Navigator qoşub yolu taniya Biz olmasaq işin olacaq zailələ Biz olmasaq işin olacaq zailələ Sumkanı çatdır afaqa ailələ Sumkanı çatdır afaqa ailələ Alternativ yollar çatıbdır sona Ehtibarla girmisən dondan dona Sumkanı vaxtında yetirsən ona Bəlkə sənə öpüş olacaq paylələ Bəlkə sənə öpüş olacaq paylələ Sən öp, bu deyir da, deyir da Bu xəstə sənə bax Ayş, sən də ala bunu deyir, ona ayş Onu deyəcək, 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 Qadar, davaqda iki yol var, hansına görə 120 saniyə meyxananızın arasına girirəm. Gözədən ağa ilə bir bu navigatın təbi gəlsin. Həli, deyin, deyin. Qadar, məni qınama elə bir bu navigatının səsi döyürsən. Başın qanir, başın qanir. Təzə qafiyyədir. Qafiyyədə başın qanir sana, sana başın qanir. Belə gedişlə gedib onlara çata biləcək. Çataraq. Hə? Ağlıma biricəyə gəldi. Yavaş. Narahat olma, narahat olma. Sən, dəqiq bilirsən bu yaxşı fikirdir. Hə? Əlbəttə, özlə eyni vaxtda çatacaq. Doğrudan? Ehtiyatda ol biraz. Mən nəsə elə yər ki, bu yaxşı idəyə deyil. Ağlıma yaxşı bir fikir gəldi. Nə oldu, qar? Biraz yavaş, ver, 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 ver. Biraz da ver. Yaxşıdır, saxla. Belə adamı apararlar, bütün içalatını tökürdü. Bağışla, dəli. Orqanlarımın yeri dəyişdi, nə bağışla, bağışla. Nəsə, bir şey görürsən? Yox. Yaxşı baxmırsan, ona görə görmürsən. Sən neynisən orada? Məsələyə başqa tərəfdən baxıram. Yaxşı bir şey görürsən? Hə, gördüm. Xəritəyi gördüm. De, uçur orada. Oy, getdik. Sən kimsən, abacı? Sizə kim lazımdır? Navigatorları, navigatorlar, bəyəkçilər deyirəm. İntiqam yatıb, ehtiramda düşüb sigaret almağa. Qada, ay qada, qıbar! Yatıb qalmışıq, yol azmışam, bax gör, sana tanış gəlmir buralar.
Amma kopyasın məhlə deyirsən, ağaçlara cana bax. Hələ, Nərman da gəlir burada, nərdə oynurdu? Hə. Uşaqlar da qabaqda futbol oynur demişim. Hə. Vay, nətər olur abi. Sad etsə deyik? Üç. Etsə? Üç. Ay, ay, bizim hələ dur. Gəliyik. Ay, yusuf sürü deyir. Sən nə gör deyirəm? Ha. Həmşə sağa düşdü, məhlədə mamam məni yeməyə çağırırdı. İndi çağırmadı. Orada da bizim məhləmiz deyil, sürü deyil. Ha, heç bir şey. Deyirəm da, mə. Vigar! Ay, Vigar! Gəl çörəyini ye. Sehir yesin səni. Gəncəmi qayıtmışıq ha! Ədədə, sən ağzında kişi kimi söz dedim ki, sənin şəklini dəyişdirəcəm də. Bu haqqını halal elə də. Biz də rahat yolumuzu gedək də. Başka gedirdik, Fransızdan Gəncəyə qayıtmışıq. Bu haqqını halal elə də. Mən birindən çöndər səni səni. Mən birindən çöndər, bu. Yıxıl yatsan, nəftin nə çapsan, yıxıl yatsan. Ay, gələ, qarnım aç tutsun mənim. Qarnım aç tutsun mənim. Ay, bəsdir, da bəsdir. Sən sənin bu qarnından, bu iyindən bağımın kliyi qopdurcu. Burada tuvalet var, tez ol, düz. Sana, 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 sana. Tez ol. Tez ol. Bana da keçir, düz. Amma mən özümü sıxacam. Təsavvuf ayaq yoluna xoş gəlmişsiniz. İngiliz dili üçün bir düyməsini seçin. Ərəb dili üçün iki düyməsini seçin. Çin dili üçün üç düyməsini seçin. Azərbaycan dili üçün... İspan dili üçün dörd düyməsini seçin. İspan dilindən sonra nəhayət ki, beş düyməsini basın. Qəbul olundu. Kiçik ayaq yolu üçün bir düyməsini basın. Qarın anıları üçün 30 km uzaqlıqda yerləşən xəstəxanaya müraciət edin. Böyük ayaqlı yolu üçün 2 düyməsini basın. Qəbul olundu. 2 manat ödəyin. Təəssüflər olsun ki, bugün bazar günü olduğuna görə ayaq yolumuz işləmir. Bunu bəyəkdən deyirəm, ha? Əzlov! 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 Bu nə də qardarsının xarakterini dəyişdi. Əzlov! Əzlov! Dəcəl! Əzlov! Ay, sən haqdasan, bu bəyəkdən mən sənə axtarıram axı. Ə, qurban olun, bəyəklik gətirmə. İmkan ver, balığımı tutum. Səhərdən acından öləməyim. Ə, sən zəni nə bilirsən, yəz şimdi. Gəl, at bunu çıxa gedək. Şimdi gücümüz var. Ay, gəldi. Sən öl, gəldi, tutdum. Hə? Tut, tut, hə? Gəldi. Akuladı, akuladı. Bak, başına bak, çıxır. Başına bak, başına bak. Nə baş, ha? Çıxdı, çıxdı, çıxdı. Tut, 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 tut. Xeyr, tut, qaçacaq usta, tut. Nə baş, ola, çişdi belə. Oğlum, başımla ayağı bilinmir. Bəxtimizə bax, ya. Camaata qızıl balıqsa çıxır, bizə deşik qufşin. Ya, tə, ay, tə, qıratan baxan, görə belə nə olar. Buyur. Salam mənim sahiblərim. Ağali, sən kimsən qadan ağam? Mən qüdrətli cin. Cin, sən öl cin, əməlli başlı cin. Sən yoxsən. Soltarını zatdır. Bir onu danışdır, hə, bir onu danışdır. Gəl, gör, gör. Qaqa, ma bir dənə Qalimvagen təşkil edə bilərsən, 6-3 motor, qara rəngdə. Qardaşımsan, min illərdir kim nə istəyir, hər şeyi təşkil eləmişəm. Divalivasiyadan sonra sən öyle içində gətirə bilmirəm. Ciyərim yanır, bir də siqeytün nə olar? Bizim bəxtimizə bax, cin bizdən siqaret ya kişi. Bu da bozduqdur. Qaqaş, tək siqaret istəmirəm. Etiş, mənə 99-un çəşkəsini təşkil eləyə bilərsən. Bir də day-day var, ömrümü günümü qara eləyib. İki dəfə tutub mənə bıraxıb, bu dəfə də tutsa, kuşumu dağıdacaq. Ay, onun pulunu nə ilə biləsən? Qaqaş, mənim üstümdə heç vaxt nəliçki olmayıb. Maksimum sənə kontrol yükləyərəm. Sən ağa, sən... Cil yerini, sən ki elə su deyil. Bana bunda balıq tutarsan, qarşından ölməyəm.
Ha? Mert! Mert! Gözlə, gözlə, gözlə. Gözlə. Ölüm yoksa sağdı. Ey parkat zaten ben ne bileyim. Ağzına bakıram görüm kızıl tişi var. E senin başın karaptı. Senin yoktu. Başın karaptı. Bizim de ne kadar çıkı? Biz yok sen. Da niye ben? Nətər yanıyam mən? Mən bəyaqların bir dənə cavancının canını xilas eləyib atmışam suya. Bu gecə sənlikdir. Bə mən də səndən yana çalışıram da deyirəm ac qalmayasan, barıq tuturam bəyaqda. Ac idi. Hə. Amma demədim günün günorta vaxtı meyit yeyək. Onda gecə polisə deyək, gecə polisə. Ay, xəstə sənsən. Polisə mənim onca nəfər tanışım gəlsə bütün cinayətin üstü açılır. Təsəvvür elə, saxta nömrə işlətmək, yalandan balasının canını andışmaq. Gözü yaşlı bir ananın indiyənə kimi yadındadır, elə ağlayırdı. Gözü yaşlı bir ananın son qəpiyinə kimi alıb saxta üzüyü tələmək. Hamısı storiyadır. Hələ bir yerdə olduğumuzu demirəm. Kontekst qrup bavoy cinayət, əllə yaxlı. Yaş, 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 bildim. Boş bitmişəm, onda cəbri bastıraq, hə? Bastıraq. Öz problemdir, mənlik deyil. Tək bastırayım? Hə, o başda kişinin görünə görə qoydu, niyə? Tək bastırayım, eləmi? Mənlik deyil, özün bilir. Hə, nə ola? Gəncədə ola bilməz onu heç kim tanımasın. O bizim tərəflərin üz qarasıdır. Özünə hörmət eləyən heç bir oğlan o maşını sürməz. Çox xahiş edirəm. Qadan alım. Tapın onu. Təcili. Çox sağ olun. Təşəkkürlər. Necəsiz? Minnətdaram. Pirəşkona, hə? Madı ver, hə? Nə də, ajam da sən sonra yiyərsən də bir gözlə. Qozlarda nəsə olması? Bir yavaş ol, sırtıqlıq eləmə də bir-bir göd. Pirəşkona madı ver, hə? Deyirəm ki, anadam kimi. Onda oynamıram, mən gidirəm. Ya, bura, ara gedirsən, iş dalınca gəlmişik bura. Yaxşı, yaxşı, davay, get. Axşamınız xeyir.
Deyirəm, qapıda niyə durubsunuz? Gəlin, keçin içəri, çayımızdan, çörəyimizdən. Elə bilin ki, öz evinizdir. Hansı evdən arıyorsun, həz? Girdiyimiz evi deyirəm, bu evdə deyirəm. Nəyə gəlmişsiniz bura? Məni qoyub qaçsana. Aaaa! Tərpəməyim, bir dəqiqə kifizət deşik-deşik eləyərəm. Bülbül kimi öhtün. Qaqa, ay qaqa. Qaqa, dəyəm bizim beş ağzımızdan atacaqlar. Nə gəzirsin burada? Aqsaqqa, valla böyütməyə ehtiyac yoxdur. Deməli belə, biz Gəncədən gəlirdik. Çıxırləyəm çıxdı. Deyirəm, yaxşı ki, xəritəyə çatıb tuta bildi ya onu. Hədi bə. Hava da qaranlıqdır. Bir ışıq olsaydı, baxardıq, görərdik xəritəyə. Düz gedir ya yox. Bu da işi. Ağıllısan da. Xəritəni çıxart, çıxart, çıxart. Nə oldu? Yılan xəritət də. Nə? Xəritə? Ha? Aa! Siz yaxınınızdan pis bir xəbəri eşitmişsiniz. Möhkəm sarsılaraq mikro infarkt keçirmişsiniz. Yekə oğlansan, bir dənə kağıza görə adamın ürəyi tutar. Hə? Məndə bir də var. Gələ. Nə? Səndə ehtiyat xəritəsi var idi. Bəs, niyə biz o boyda yol qaçdıq? Niyə mənə infarkt tutdu? Tüpürüm bu kağıza. İndi buna görə yenə ürəyin tutacaq. Lazım deyil, gəlməyin. İkinci mini infarktı, üçüncü də gələrsiniz. Lazım deyil, gedin, gedin, lazım deyil. Cavid, Cavid. Çatmışıq, yaxındayıq. Sənin xəbərin var. Bura bax, bura bax, bura bax. Çatmışıq. Bax belə day, elə girdi içəri ki, bir loxma çörək deyək. Sözünüz elə indi də acıq. Doymur ha, doymur ha. Doymuram. Mənim qızımın namusuna toxunmaq. Namus nə dadayı? Bizim kəndin adət ənənəsi var. Əgər bir qız bir kişinin belinin üstündən keçdisə, həmin o kişi o qızı almalıdır. Əgər bəyin dostu da kəskin bir qoxu ilə razılıq verdisə, deməli bu iş tamamdır. Eşdi nə? Bir sözdə də evləndirirlər məni. Aqsaqqal olan yerdə mən nə deyə bilərəm ki, yetiş. Aqsaqqal, üzr istəyirəm. Yəni, mən yol sağında demişdim ki, bəcə sənin elə qismətin yoldadır. Elə qismətin də buradaymış da, nə istəyirsən? Aqsaqqal, mən bir dost kimi, yəni onu deyə bilərəm ki, Allah xoşbəxt eləsin. Yetiş, adam sallar var, indi sən də qızın namusuna toxurursan da, belə şey olmaz axı. Ah, toxundu, mən silahı görən kimi batırırsan, Belində ağır yük var, onu deyə bilərəm. Deyirəm, elə, aqsaqqal, yenə üzr istəyirəm. Qoy, bir afaqla da oramıza bir balaca nəsə olsun. Elə, deyirəm, toy da bir yerdə eləyək də, hə? Toy elə bugündür. Bildizə, bir aydan sonra da qızı aparsın evinizə. Mənim vaxtımı almayın da. Birazdan Barcelona Real oynayacaq. Gedib futbola baxmalıyam. Başa düşdü öz. Deyir, xeyir nəşərdə qardaşdır. Görəkən, indi özünü seç. İkisindən birini. Babam sinəsinə, tanrıdan faydı düşüb, babasına nənəsinə... Yatıb!
Ha? Ha? Baba olurum, hep baba! Ata olursan ata! Xala oldum, evəni təbrik elə! Aqsaqqal üzr istəyirəm ifadəmə görə, mən eşsin qızınızla indi göz başmışam, imə? Ay, Yezinə, bizdə həyat belədir, çox sürətli inkişaf eləyir. Bax, bizdə, bir də görsən ki, uşaqlar üçün məktəbə gedir. Baxıb görürsən ki, uşaqlar böyüyüblər, evləniblər, uşaqları da olub. Bir də baxırsan ki, sən nənə baba olmuşsan, qocalmışsan. Bu dəfə elə bil, vabşə tez getdi, eləmi? Burada baxmır, bu kənddə belə vaxtasına baxmırıq. Hər şey tez basar, ne burada? Burada, ne bilim, uşaq 1-2 saatdə olur, 1-2 günə də olur. 18 günlüyündə yollayırıq, gedir əskəriyə. Bir dənə mənim özümə bax. Bax da yaxşı, bax. Baxıram. Heç deyərsən, mən üsaylıqam. Dur. Nə oldu, baba? Yazıq anam bu günü görmədi. Bələnc onu yeməsəydi, o da indi nəvə almışdı qucağına. Ay, baba, yaxşı. Baba, yaxşı. Yaxşı, sən də dur, get. Dostumu durğuz, keçək evin dalda biz samavarla. Geçişim. Gel o sarı köyünə dostu da dur. Gel, otura bir çay içək, bunu geyin eləyə, ya! Eləmət, ayrı mı? Babam, mən! Bunlar ciddi, diri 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 diri. Et iş. Ata olursan ata. Çiri. Ata olursan ya ata. Çiri, kızı görmüşsen. Kızı ne? Gəlin başın deyirsən. Evet onu. Dayaq üzüştürəm eti, sən de benim kardeşim. Səhər istəmədən gördüm. Gördüm sanzarı var, apardılar uzaya. Deyirəm sən onu maxa çeşmiş. Ay, içsən məni. Məndən kim sorsa deyəcəm, məni məcbur evləndir. Fəri, yaxşı mı? Yaxşı, eləcə. Amma etiş, bu məcbur evlənənlər var. Mən onları indi başa düşürəm. Qaqa, deyirəm, hələ bizim uşaqlara danışacaq, çox sözünün olacaq. Tapmışam, yolunu qaçırıq, dur. Hara qaçırıq? Deyirəm, qaçırıq da gəlir. Hara qaçırıq da? Gəda məni nəkdir, gəl, çək qabağa. Mən qabağa niyə görsən? Qabağa, özün görsən Deyirəm, nə yaxşı qaçdıq, elə kənd olar. Deyirəm, mənə görən hiss eləmədilər, hə? Yox. Yox, narahat olmayın. Onlar hamısı öz işlərində idilər. Sən nə varsan burada? Mən də sənin eyni fikirdəyəm. Mən də həmişə atadan anadan ayrı yaşamağın tərəfdarı olmuşam. Ay, gəlin bacı, elə ən böyük xoşbəxtsin də elə ondadır. Mən deyərdim. Eşittim, uzaya gedibsən. Nətərdir vəziyyət? Bir şey var? İnansa uşaq gülürdü. Orada gördüm ki, kopya sənə oxşayır. Biraz da sən atana. Sən mənim dədəmi oradan tanıyırsan. Yol üstü gələndə dedənə deyilim. Yazıq. Bölmürə çox sevindi. Oradan keçəndən sonra da anana deyilim. O yazığında gözləri yol çəkirdi. Ay, yanım bacı, çox üzr istəyirəm artıq dərəcə, yəni etişməni bağışda. Sən bunların hamısını bir gündə nətər çatdırdın? Həyat belədir, çox sürətli və acımasız. Sən öl, biz bunların temperə çatdıramırıq da. Bakıya geyib çıxanmırıq. Nə deyirim ki, nə ağlıysan? Yazır babam. Nə ölüsü var, nə dirsin? Bir çox tapa bilsəydi. Baxın, görmə. Bu ciz danışma, o deyil. Adam oxşuyar, o deyil. Atam deyib ki, əgər bu kişinin başına kimsə nəsə iş gətiribsə, onun üstünə tanqla keçəcək. Ölüsünü də iki yerə böləcək. Gəlin bacı, yəni elə danışmadan, pisat buranın atmosferini dəyişəcəm. Bax, deyirəm, məndə belə şey var. Mən itdi, maraton. Yox, əgər onu eləyən tək eləməyibsə, ona kimsə kömək eləyibsə, onu tikələri qulağı boyda eləyəcək, quba yoluna tökəcək. Gələn də üstündən keçsin. Əzim, sən gedib, uşağın yanında belə şeylər danışma. Mənim vüqarından 2-3 saatlıq işim var, gələcək. Yaxşı? Hə, işimiz var. Yaxşı, gedin. Amma söz ver ki, gələcəksən. Söz verirəm, amma daha sizin teplən yox.
öz tempində. Yaxşı, yaxşı. Get, amma darda olsan çağır məni. Darda olsam gələrəm tək sən səslən məni. Siz kimsiniz ha? Hı? Nə gəlirsiniz burada? Nə? Mənim qızımın namusuna toxunmaq? Nə namus? Biz ara gəlmişik. Nə bilim, axırıncə onlar burada oldular. Mənim qeyrətim var. Var. Sual vermirəm, deyirəm ki, mənim qeyrətim var, namusum var. Elimizin adət ənənəsi var. Bir qız ki, kişinin üstündən keçdi, həmin kişi o qızı almalıdır. Üstünə! Elə, elə toy edərək, elə bu gün eləyirik. Ya da toy zad lazımdır. Götürürsən elə qızı, gedirsən. Üstünə! Kızım benim. Ya deyirəm nə yaxşı canımızı qurtardıq sən öl. Bunlar dədəli balalı xatadılar. Ya sən qaynat abi deyirsənsə, heç onların meydi bilməyinə ehtiyac yoxdur. Səni bilsələ kilifdə qaçırsan, səni kiçə-kiçə doğrayacaqlar. Məzələm nə? Məzələ! Qaqa, bu Mikamil ölmür. O isə bir Yusifdir. Hırıldama, görmürsən ki, isə polisdir. Qulaq əsə, sənin bagajından təmizdana, ha? Narahat olma, narahat olma. Dəqiq olsun. Dəqiq, bu üstün başın, bagajdan hamısı təmizdir. Eləmi? Yaşında polislər... Saçını da düzəldim, bu iş eləməsin. Polislər qaqanlasınlar, acama. Gözlə də gözləri yaxınlaşsın. Eləmi? Yaxşı. Çınlar ayrıyız, bizim şımır cücümüz var. Gerek düştürəsən da. Düşün aşağı. Hey, bizi siz saxlayan bərsi. Biz ancaq yol polis saxlaya bilər. Gölün qırağında basır duz meyda görə saxlamışıq sizi. Nə deyik, ayrıyız, qadan qalıb qoyunu quzun qurum, ayrıyız, nə deyik? Getdi idarəyə. Hadisəyirən tapılan nəciz sənə məxsusuymuş. Rəy, bir deyik. Qulaq əsir, qulaq əsir mənə. Sən qaynatan cildə birinci dəfə getdin axı. Görünür meydi görəndə elə sifti eləmisən. Rəis, qadan alım. Hardan bildin? Hasiyyənin tapılanla evdəki eyni gəlir. Ay, bunlar konkret işləyifləri sən gördün, saldın bizi bilə. Harda gəldi, gedirdin. Deməli, siz eləmisiniz. Elə olacaqları da özünüz qarşılayın. Qanun birinci dəfədir ki, belə şeyə icazə verir. Ağsaqqal, hamısını bu elədi, bu etiş elədi. Yüzümə durmayı özün eləmədin. Baa, balıqdan kimi də orada? Kimdə meyit çıxdı bən meyit? Mənim sübutlarım var, mənim orada vəziyyətim yaxşı oldu. Ekspertiziya. Ay, artist eləməyi, sən mənim gözümün qabağında babamı öldürübsən. Orada nə deyibirik, mənim babamdır? Onda hələ evlənməmişdik. Yaxşı, onda, o,
Neydi? Bastırmaq ideyəsi bana. Kim verdi? Bəl lapatla götürüb qazan kim idi? Bir dəqiqə dayanın. Bir dəqiqə dayanın. Aqsaqqal çıx. Çıx aqsaqqal, çıx. Deməli belə. Bu aqsaqqalı tok vurub salıb suya. Siz də sudan çıxartmısınız, bunu bastırmısınız torpağa. Torpaq da aqsaqqalın bədənindəki toku çəkib canına və aqsaqqal da dirilib. Halal dissə. Əki adam səsiz. Yo, yo. Əsiz mənim. Dağ boyda. Laydıbar atamı qaytardınız. Kimizdən biriniz? Mənə bu dəqiqə. Hesab kartınızı deyin. Hə? 3000 manat pul götürəcəm. Mənim, mənim. Mənim. Mən. Şəxsən sənin dədəyin mən basmışam. Özüm əllərinə baxacağım. Bax, bax. İdeyanı verən kim idi? Yox, bastıran kim o? İdeyanı verən kimdir? Bastıran kim? İdeyanı. Vəbşey, elə ən düzgün qərarı mən verirəm. Hə, hə, de, de. Heç birinizin qarda puza köstümürəm. Yaxşı. Hamınız azadsız. Gedə bilərsiniz. Sağ salamat. Ay, Şəhriyar. Hə, bizim maşın nə oldu? Sən gələmişəm. Harada olsa gələcək. Gec gələr. Mənim elə bir sancılarım başlayır axı. Tutdu yenə. Bu da sizin maşın. Gül kimi maşın verirəm sizə. Çalışın, dağıtmayın, ha. A, bəs bu xoddanmır? İtalyanda xoddanır. Əvvəl biraz çətin olur. Sonra maşın dəf kimi işləyir. Onda biz əyləşək maşına. Siz maşın itəliyin. Hə, bizim müqavilədə kirayə vermək var maşını. Amma itələmək yoxdur. Biz qiymətdə də biz itələmədik. Mən getdim, mənlik bu qədər. Sağ olun. Hara getsəm, hara getsəm, hara getsəm. Yaxınlara, uzaqlara. Hara getsəm. Səni sevməmə şansım. Mənə baxma. Yo. Mən iki dəfə mikroinfo keçirmiş adamım. Yo. Mən maşını itələməyəcəm. Mən de itələsəm, sənin ürəyin zəifdir. Dözəm bir cəsir, axı, abi. İtələ, itələ, xoddancı, itələ, itələ. Xoddancı idi. Oh, hara getdi bu? Hara sürürsən, ərin qaldı axı. Ərin heç olmaz. Parladı mı, hara apardı? Alo. A, sən hara getdin? A, gələrsən Bakıda görüşərik. A, mən bu boyda yol piyada gələcək, hə? Gəlsə. Cavin, ürəyə xeyri var, ürəyə xeyri var. Bakıda harada götürürsən məni? Qardaşın ölümün bu boyda başı var altında. Şəhərə hara istəsən gəl, gəlin sənə götür. Nəhayət, əlimizdə sumka, gəldik Bakıya çıxdıq. Düzdür, başımıza bir çox hadisələr gəldi. Amma buna baxmayaraq mən ümidimi üzmürəm. Çünki ehtişamındadır, ha? Görək indi, nə ayrıq? Hə, bir də o cim var idi, məndən maşın istəmişdi, Çeşka, Mercedes. Hə, elə şəhərə çatar-çatmaz, onun da arzusunu yerinə yetirdim, canı rahatlaşdı. O qədər doy elədi ki, bana. Yetiş, deyirəm, bu boyda başı gələsən. Bir dənə afaqımı tapıb, sumqasını verə bilməyəsən, yə? Dərd deyə bu. Nə? Eşitsən məni. Dur, gidə yaxtaraq. Harada olsa tapa sumqasını verək. Dur, dur. Ay, eşitsən mi? Mənim üstümdə xırda pul yoxdur. Belə balaca pulun varsa, çayın pulunu ver, Arifdə camat baxır. Camat baxır nədə? Ay, Bakıya gələndən harada otmuşuq, elə şotu mən vermişəm. Üç-üçüm altın vardı, onu elə xarşlayıb tutarmışam. Niyə? Belə şey olar, ha? O səndənə pul deyim, mənə maraqlıdır. Ver, onu mən xırdalayacağım. Ma ver, ma ver. Təpəmə vurursan, eləmi? Yox, ma ver. Loh kimi sıram da, olmuraq belə. Buna da. Pul. Buna buldum. Sən bilsən ki, məndə yalan yoxdur. Eləmi? Bakıda mənim bir ərəb şeyx tanışım var, hörmətli adamdır. Bunma biraz verəcəyi var idi. Elə sağ olsun deyən kimi göndərdi. Nə görə? Ay, keçən ay mən buna 83 novon birini satmışam, təp-təzə. Elə belə maşın döyüldü. Biraz borcu qalmışdı. Elə deyən kimi göndərdi. Özdə uzaq adam deyilə, xalamın yoldaşdı. Sən xalam bəyəm... Ərəb dili bilir ki?
Zatopluları tanıyır. Hə. Alo. Paytaxtdayıq. Yaxşı. Kimdir ki? Yoldaşımdır. Nə deyir? Deyir durun gəlin restorana. Restorana? Nəsə var 100%. Tez ol dur. Qaçır qoğul. Cavid. Maşını söndürsəydim sonra yandıramayacaqdım. Onun görə getdim Bakıya. Nə maşın? Arvadım onu. Arvadım? Arvadım. Arvadım. Arvadı qoydum rottoma. Hə, rottom. Rottom mu? Alo. Hə. Hara? Gəlirik. Getdi. Hara? Restorana. Ay Yaşar, bu nə məsuliyyətsizliyidir? Demə vallah. Cəmaat gəlib, qonaqlar yerində, musiqiçilər, aparıcı müğənni yerində. Bəylə gəlin yoxdur. Mən də belə şey görməmişəm. Bayağıdan hamımız gəlmişik, gözləyirik. Bəylə gəlin gəlib çıxmaq bilmir ki, bilmir. Necə olacaq? Deyirəm, bəlkə biraz da gözləyək. Çarəsi yoxdur, gözləyək. Bir şey olmasa, dəyişilik. Mən gedim bir valideynlərə yaxınlaşım, görüm nə məsələdir. Bəlkə bəylə gəlin fikrini dəyişib. O da ola bilər. Maraqlı. Buna bax, anasına elə bir qonşudur. Hə? Anana, ne sənin? Sərdən sizi gözləyirik. Haradasınız? Gəlin çıxın da, buy. Yox, yəni onu demək istəyir ki, nağarsınız burada. Nə yaxşı gəlirsiniz Bakıya. Mən gətirmişəm. Getmişdim Xızıya, bibimin nəvəsinə dəyməyə. Oradan da getmişdim Xaçmaza, xalam gilə. Oradan çıxanasa gördüm ki, boş vaxtım var. Dedim, gedim Vüqarın mamasına dəyim. Deməli, görürsən ki, Vüqarın maması darıxır, sən də onu gətirmişsən Bakıya. Deyirəm, bir-birindən oxşar ikili, birinci dəfə görəm. Yox, kənddəki toy xoşumuza gəlmədi. Ona görə deyirəm ki, gəlin Bakıda bir kiçik bir yüngül var, məclis eləyək. Görürsən, bilirsən nədir? Ot parçasıdır, maşallah. Bilirsən nə eləyib, haradan biləsən? Atı o baş-daşlar, şəklini vurdurum. Yazıq kişi indi o tərəfdə də kişi məclis apara biləcək. Mamanın balası, ürəyi, qulağı açmamanı yaxşı dinlə. Bala, sənə belə qız lazımdır. Yox, mən bilirəm ki, sən Bakıya işildəmə mənim üçün. Mən bilirəm, Bakıya sən o afaqa görə gəlmişsən. Amma bil ki, ondan sənə bala arvad olmayacaq. Olmayacaq da, işildəmə mənim üçün. Buyur, görünətər məni özündən çıxardır, Nə olsun övladımsan, amma bir köpülüyü adam deyilsən. Yazıq deyil, xalqın qızını bədbəxt eləyəsən. Biz deyilik, avara. Bilir mi de? Bu söhbət ola bilmir. Vəssalam. Ana, sən əlçək nə bu söhbətlərdən da? Hələ güya deyir ki, afaq bunu görən kimi öpəcək. Tak üstə 3 min hazırda qala, tez bazar. Əslə, bir dəqiqə dəni, bu uşaq kimdir? Tövbəm. Bizim oğlumuz birinci sinifə gedir artıq. Maşallah. Ata, sən üçün darğmışdım, nə yaxşı ki, səni gördüm, çox şirinsən. Şirin deyə, kofiyan deyə. This is a man's world. This is a man's world. But it wouldn't be nothing. Mama, sən Bakıdan nə varsın? Bay, sənin başına dönərəm, ayə. Ölmədi anam, bu günü də gördü. Şükür Allaha, şükür, xoşbəxt olasan, bala. Dubaya göndərməmişdin mi səni? Ay bala, Dubayda nə var? Ərəblərin hamısı Bakıdadır. Deyirəm ki, yazıq atan da bu günü görmədi də. Hansısa urvatsızın, şərəfsizin biri. Dədəni ilişdirdi, kişini bastılar içəri. Yaxşı. Amma
da ölməyib ki. Onu içərdən çıxartmağın yolunu tapar. Ay, qaç, sən bura da gəlib çıxmışsan, işləməyə sənin əlini. Salam verirəm. Oo, siz? Bəli, mən. Mən sizi tapmaq üçün düz iki dəfə Gəncəyə gedib gəlmişəm. Mən elə birinci dəfə gedəndə elə sürətli gedirdiniz ki, heç çatdıra bilmədim. Bu da dostumdur, yaxşı vaxtına gəldi. Deməli, Afaq xanım, bu sizin məndə olan əmanətinizdir. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Dəyməz, siz də sağ olun, Afaq xanım. Birinci dəfə Gəncədə yandızadı o əlinizi qulağınıza belədi, sonra... Belə... Materiyadisi, ondan istəyirəm. Harada qalmışsınız? Gəlin çıxın da, bayaqdan sizi gözləyirəm. Vay qız, nəyə çağırmışsan bizi bura? Bu nə qeyimdir? Nə olur? Axı, bizim toyumuz kənddə olmuşdu. Bacımla mənim də o qədər xoşuma gəlməmişdi. Biz də fikirləşdik ki, özümüz üçün restoranda belə balaca mini bir toy eləyək. Sən də bəhsən, bəhəm? İşimiz vardı, 40 gün, 40 gecə. İndi toy eləyəcək. Yaxşı, oğlumuz var mı? Bilirsən də, bizdə hər şey tez bazar baş verir. Ona görə uşaq yoxdur, sənin üçün igid, oğul, əsli sportsmen dünyaya gətirmişəm, bax. Maşallah. Ata, ata, sənin üçün necə darıxmışdın? Tez bazar dedik, belə də yox da. Maşallah, maşallah. Maşallah olsun. Hara gedirsən? Bir dəqiq, bir dəqiq. Bir dənə öpüşdən, bir dənə zəhmət olmaz. Başımıza dəysin bu sımka maşiniklə. Güya bu bretdir, hə, cəmatı qabağında bir abir olmuşam. Düz 3000 manat pul vermişəm, mən bu sımkaya. Ədə, gə görüm. Sənə halal olsun, ayağın düşərli oldu. Mən gedim, toya başlayayım. Cəmat bizi gözləyir, toya başlamaq lazımdır. Afaqa satdığımız bu sumkanı səndən almışdıq, maşeynik. Sizi bura toya çağırmışıq, dava qırğını yox. Cavid, ehtibar, bacanaq olursunuz, düşmən yox. Gedin kostümlarınızı giyinin, gəlin, camat bizi gözləyir. Tez olun. Deyirlər ki, toy olacaq, bizim bəy də bəy olacaq. Söylə görüm, toy haçandır. Doğrudur mu toy olacaq? Bəstəmədə, nəvədə toy olacaq? Bəstəmədə, nəvədə toy olacaq? Bəstəmədə, nəvədə toy olacaq? Bəstəmədə, nəvədə toy olacaq? Ana! Mən Afaq istəyirəm. Mən ancaq onunla evlənə bilərəm. Maman qurban, bax, mamaya qulaq as. Mamanın sənə sürprizi var. Mama sənə bir qız tapıb, kopya, elə bil ki, Afaqdır. Amma o bir otaqda gedəyim kostümünü dəyiş, gedək onu görək. Elə mi, maman qurban? Hə, gedək. Gedək. Gedək onda, yavaş, yavaş. Elə bir Afaqı gördüm orda. Görəməzsin, gəl, gəl, maman qurban görəməzsin.